Xarici İşlər Nazirliyi niyə bu cür məsələlərə susur? İlham Əliyev gətiribdir, Xarici İşlər Naziri bu Ceyhun Bayramovu qoyubdur həmən vəzifəyə və nə tapşırıb? Deyibdir ki, sən bundan sonra hücum diplomatiyası yerinə getirəcəksən. Bu adam isə qorxusundan səsini çıxardıb, İranda bizim milli kültürümüzə qarşı baş verən hadisələrə səsini də çıxarda bilmir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 10-un efirində Şamı Emindir. Bugünkü qonağım isə Ovqat.com saytının baş redaktoru yazar Heydər Oğuzdur. Heydər bəy, xoş gördük sizi. Xoş gördük. Mən də sizin tamaşaçıları ürəkdən salamlayıram. Çox gözəl tamaşaçılarınız var və sizi də çox sevirlər, çox diqqətlə izləyirlər. Təşəkkür edirəm. Mən təşəkkür edirəm, Heydər bəy. Heydər bəy, yəqin ki, məlumatınız var. Bugün İran Prezidenti İbrahim Rəisi Azərbaycan Prezidenti İlham Əliyevi Məhəmməd Peyğəmbərin mövludu münasibəti ilə təbrik edib. İran Prezidentinin bu təbrikini necə qiymətləndirirsiniz, Heydər bəy? İranın Azərbaycana yaxınlaşması kimi qiymətləndirmək olar mı? Şamal bəy, əvvəl ondan başlayayım ki, İranla Azərbaycan arasında həqiqətən çox ciddi əlaqələr var, çox ciddi yaxınlıqlar var və bu yaxınlıqlar bugünün yaxınlıqları deyil. Min illər boyu bizim bir yaxınlıqlarımız olubdur, eyni ortaq dəyərlərimiz olubdur, eyni tarixə malik olmuşuq, mənəvi, maddi dəyərlərimiz eyni olubdur, biz eyni kültürdən, eyni mədəniyyət sahəsindən gəlməliyik. Və sözsüz ki, İranın Azərbaycana yaxınlaşması hər bir azərbaycanlı kimi də məni də sevindirir. Amma və lakin, burada bir neçə məqamlar var. Məsələn, İran Prezidenti həmən məktubunda gözəl bir söz deyib. Deyib ki, Vəhdət günü münasibəti ilə həm də sizi təbrik edirəm. Yəni, Vəhdət günü nə deməkdir? Birlik, bərabərlik içərisində olaq, birlik, bərabərlik təmaslarında olaq. Bu, gözəl bir addımdır. Amma yenə deyirəm, bəzi məsələlər vardır ki, sənin məqsədin, sənin niyyətin, özünün atdığın addımlara uyğun olmalıdır. İnsanın sözü ilə əməli eyni olmasa, orada ziddiyyətlər ortaya çıxır. İranın Azərbaycanla yaxınlaşması ki, bu yaxınlaşma, bu addımlar İran tərəfindən atılmalıydı. Çünki biz İrana bir şey eləməmişdik, biz torpaqlarımızı almışdıq və bu torpaqları İran elan elədi ki, mənim qırmızı cizgimdir, mən şirəm, buyruğum da var, hissləndirərsiniz, gələrəm, sizi işğal edərəm mənasında bir mesaj vermişdir isə. Təbii ki, o addımları İran atmalı idi, İran o təşəbbüsdə bulunmalı idi, o birlik, bərabərlik və dostluq əlaqələrin bərpasında özünün səmiyyətini ortaya qoymalı idi. Amma təkcə bu məsələlər, bu yaxınlaşma ritorika ilə bitmir. Əməllərə də ehtiyac var. İran öz səmiyyətini müəyyən addımlarla sübuta yetirməlidir. Yəni, bu bir səmiyyət testidir. Özünün səmiyyət testindən keçməlidir. Məsələn, bu səmiyyət testi nələrdən ibarət ola bilər? İndi soruşa bilərsiniz. Səmiyyət testi ondan ibarət tutur ki, İran bir tərəfdən Azərbaycandan apardığı o mən legionerlər deyirəm, tələbələri aparıb, bunu da yetişdirib və Azərbaycana qarşı düşmən kimi formalaşdırıb və Azərbaycanın dövlət strukturlarına, dövlət o quruluşuna, konstitusiyon quruluşuna qarşı onları çıxış elətdirir. İran əgər həqiqətən də Azərbaycanla dostluq münasibətlərinə başlamaq istəyirsə, ilk növbədə onları həbs edib Azərbaycana təhvil verməlidir. Çünki bir tərəfdən müəyyən insanları belə deyək, indi rəzbiyyədə çıxacaq, itini mənə hürdürürsən, bir tərəfdən də mənimlə dostluq eləmək istəyirsən. Bu, bir-birinə tərs mütənasib hadisələrdir. İran əgər həqiqətən də bizimlə münasibəti qurmaq istəyirsə, bizimlə münasibətimizi mehriban bir səviyyə gətirmək istəyirsə, ilk növbədə onlar bizə təhvil verilməlidir və o siyasətdən əl çəkməlidir. Ondan sonra biz başqa məsələlərə baxa bilərik. Digər tərəfdən İran bizə qarşı bir səmiyyət duruqsu içərisindədirsə, bizim də dostluq münasibətlərini qurmaq istəyirsə, bunun üçün müəyyən bir başqa addımlar da var. Məsələn, bunlar nədir? Bizi birləşdirən çox böyük dəyərlər vardır. O dəyərlər ətrafında biz birləşə bilərik, o dəyərlər ətrafında biz bir araya gələ bilərik. Bunlardan biri də odur ki, Cənubi Azərbaycanda kifayət qədər azərbaycanlı var. Hətta mən deyərdim, farslardan daha çoxdur. Onların məsələn, bir yuxuları nə olacaq? Bu, İbrahim rəisi bizim prezidentə o məktubu göndərdiyi bir zamanda həmən günü Ərdəbildə bir milli fəal
həbs olundu. Özü də xanımdır. Adı yadından çıxdı, familiyası Siyamidir. Qadın nəyə görə həbs edib? Özü də həmən günü, yəni Ərdəbilə gəlmişdi İranın prezidenti, oradan Azərbaycana o mesajı göndərir. Üzərindən heç 3 dəqiqə keçmir, 5 dəqiqə keçmir, Siyami xanım həbs olunur. Və niyə bu həbs olunur? Bunun günahı nədir? Bu deyirdi ki, mədrəsələrdə, ki onlarda məktəbə mədrəsə deyirlər, türk dilində dərslər keçirilməlidir. Buna görə insanla həbs edirlər. Yəni, əgər biz həqiqətən dostluq münasibətlərimizi bərpa etmək istəyiriksə, gücləndirmək istəyiriksə, müəyyən dəyərlər vardır. O dəyərlərin ətrafında biz dostluq münasibətlərimizi gücləndirə bilərik də. Bunlardan da biri də milli haqlardır. Sən mənim oradakı insanıma heç bir haq verməyəcəksən, sən orada mənim insanımı, o Azərbaycan kültürünə mənsub olan insana acizə bir dənə söz dediyinə görə ən ağır işgəncələri verəcəksən və mənimlə də dost olmaq istəyəcəksən. Mən elə bilirəm ki, bunlar bir-birinə tərs mütənasib hadisələrdir. Mən açıq Azərbaycan hökumətindən bəzi məsələlərdə addım atmalarını gözləyirəm. Məsələn, bizim Xarici İşlər Nazirliyi niyə bu cür məsələlərə susur? İlham Əliyev gətiribdir, Xarici İşlər Naziri bu Ceyhun Bayramovu qoyubdur həmən vəzifəyə və nə tapşırıb? Deyibdir ki, sən bundan sonra hücum diplomatiyası yerinə getirəcəksən. Bu adam isə qorxusundan səsini çıxardıb, İranda bizim milli kültürümüzə qarşı baş verən hadisələrə səsini də çıxarda bilmiş. Amma yer gəlmişkən deyim, Heydər bəy, mən bu yaxınlarda mətbuatdan izlədim. Azərbaycan hüquq müdafiəçiləri Amnesty International təşkilatına müraciət ediblər ki, İrandakı Azərbaycanlı fəalların dəstəkləmək məqsədilər. Onlara həm işkəncə veriblər, həm çox cəza təyin ediblər. Bu əslində bizim hamımız bu təşəbbüsə qoşulmalı deyilim ki, onlara bir dəstək olar. Bu gözəl bir şeydir. Yəni, mən belə deyək, qeyri-hökumət təşkilatı tərəfindən atılmış gözəl bir addımdır. Amma mənim dövlətim niyə o addım atmamalıdır? Niyə qeyri-hökumət təşkilatı bunu atmalıdır? Mən hesab edirəm ki, Azərbaycan hökuməti İranda olan hadisələri beynəlxalq hüquq məhkəmələrinə çıxartmalıdır, beynəlxalq müstəviyyə çıxartmalıdır, BMT-nin o izlaslarına çıxarmalıdır ki, mənim oradakı insanların adi bir dənə məktəb istədiyinə görə həbslərə məruz qalır. Oradakı insanlara heç bir haqq hüquq verilmir. Şamo bəy, bilirsiniz, beynəlxalq hüquqda iki cür norma var. Biri var, bu mədəniyyətin, deyək ki, məsələ belə deyək, etniklər haqqında. Deyək. Biri var etnik azlıq, biri də var milli azlıq. Oradakı azərbaycanlılar biz nə vaxta qədər ki müstəqil deyildik, SSR-in tərkibində idik, oradakı Azərbaycan türkləri etnik azlıq hesab olunurdu. Amma biz ki müstəqilliyimizi elan elədik və biz Azərbaycan mədəniyyətinin təmsilçisi özümüzü hesab elədik, o bu iddia ilə çıxış elədik. İrandakı bizim soydaşlarımız da milli etnik, milli azlığa çevrildi. Milli azlıqların isə milli hüquqları olur, məktəbləri olur. Bax, görürsünüz, siz Gürcüstanlısınız. Gürcüstanda Azərbaycanlıların milli məktəbləri vardır. Niyə? Çünki onlar milli azlıqlardır. O, eyni şəkildə... Artıq onlar da sıxışdırılır. Onlar sıxışdırılır, o bizim hökumətin səhvidir. Bizim hökumət həm Gürcüstandakı Azərbaycanlıların məsələsini qaldırmalıdır ki, onlara əgər məktəblər verilməyibdirsə, onlara milli hüquqları əllərindən alınırsa, həm onların məsələsini qaldırmalıdır, həm də ki, Güney Azərbaycandakı insanların haqlarını qaldırmalıdırlar. Çünki onlar artıq milli azlıqlardır, etnik azlıqlar deyil, milli azlıqların mütləq milli hüquqları olmalıdır, ondan təmin olunmalıdır. Mən hesab edirəm ki, bu Azərbaycan xarici siyasətinin, Azərbaycan diplomatiyasının zəif nöqtəsidir. Zəifliyidir ki, indiyə qədər bu məsələləri heç arada qaldırmayıb və bundan sonra bunları qaldırmalıdır. Niyə qaldıra bilmir? İran hökumətindən mi qorxur, eyni zamanda Gürcüstan hökumətindən mi qorxur ki, hər iki ölkədə Azərbaycanlıların hüquqları demək olar pozulur? Bilirsiniz, təbii ki, qorxur. Məsələ, İrandan bu vaxta qədər qorxurdu. Niyə qorxurdu? Burada, nə bilim, İran nəsə eləyə biləcəyindən qorxurdu. Bilirsiniz, biz ümumiyyətlə, bizim xarici siyasət, dişsiz bir xarici siyasətdir. Bizim xarici siyasət Azərbaycanın adına, Azərbaycanın böyüklüyünə, Azərbaycanın potensialına yaraşmayan bir xarici siyasət yürüdür, dişsizliyi ilə. Bilirsiniz ki, hər bir dövlət özünün milli kültürünün yayıcısıdır, özünün milli kültürünün
müdafiəçisidir, onun haqqın uğrunda çalışmalıdır. Azərbaycanın milli kültürü, Azərbaycanın milli mədəniyyəti Suriyadan tutmuş İraqa, İrana, Gürcüstana və böyük bir əraziyə yayılmış bir milli kültürdür, milli mədəniyyətdir. Azərbaycan dövləti bu mədəniyyətin qorunmasında mühüm rol oynamalıdır. Necə ki, baxın, Ruslar, Azərbaycanda bir dənə Rus olsa, Rus deyir ki, o burada minlərlə məktəb açır. Niyə deyir? Çünki onlar milli azlıqlardır. Elə deyək, ona görə deyir. Öz millətinin mənafiyini qarşılır. Bir dənə, bizim ölkədə Rusların sayı bizim ölkədəki Rus məktəblərinin sayından azdır, dəfələrlə azdır. Orada bizim insanlarımız, öz övlətlərimiz oxuyur. Yəni, orada Rus oxumur. İndi Azərbaycan niyə bu məsələni İran qarşısına qaldırmamalıdır? Axı, onlar milli azıqlardır, onların öz milli hüquqları vardır. Və İran prezidenti əgər həqiqətən səmimi şəkildə Azərbaycanla mədəni əlaqələrini, diplomatik əlaqələrini, iqtisadi əlaqələrini bərpa eləmək istəyirsə, bu istiqamətdə addımlar atmalıdır. Bu da onun səmimiyyət testidir. Səmimiyyət testindən keçməyən bir o ritorika, heç bir əhəmiyyəti olmayan boş bir o belə deyək, cəfəngiyyat sözlərdən başqa bir şey deyilir. Maraqlıdır Heydər bəy. Bilirsiniz ki, qarşıdan dekabrın 31-i gəlir. Həm də bugün həmrəylik günü kimi qeyd edirik. Eyni zamanda bununla bağlı danışılanda həmin gün prezident xalqı təbrik edəndə 50 milyonu təbrik edir. Yəni 50 milyonu təbrik edirsə, 50 milyonun da yeri gəlmişin qarşısına qalmalıyıq. Yəni Sözünün, bunu öz millətimizdən, canımızdan, qanımızdan hesab edirsə. Bizim dövlətin birbaşa məsuliyyətidir. Oradakı Azərbaycanlıların sıxışdırılması, oradakı Azərbaycanlıların başına min cür oyunların gətirilməsi bizim dövlətin qırmızı çizgisidir. Nətər İran deyir ki, sənin torpağın, ki o torpaq mənim torpağım idi, ermənilərindən işğaldan biz azad eləmişik onu. Hətta onu belə deyir ki, bu mənim qırmızı çizgimdir. Azərbaycan özünün qırmızı çizgisinin nə olduğunu ortaya qoymalıdır və bunu, yenə deyirəm, beynəlxalq hüquq normalarına görə çözməlidir. Biz o Şamo bəy, biz o məsələni, öz hüquqlarımızı doğru müdafiə eləsəydik, İran qarşısında doğru qoysaydıq, indi İran deyə bilməzdi ki, o torpaqlar o mənim qırmızı çizgimdir, ermənilərə verilməlidir, mənim quyruğum var, nə bilim nəyim var, bunu deyə bilməzdi. Bizim bu cəsarətsizliyimiz, dişsiz diplomatiyamız İranı və başqa dövlətləri, tək İran deyil, hətta ermənilər belə bizə xox gəlirlər. Niyə? Bax, 44 günlük müharibədə yerlə yeşdan olublar, yenə bizə xox gəlir. Bəli, yenə səsləri yəsmirlər. Niyə? Çünki bizim diplomatiyamızın dişsiz bir diplomatiya olduğunu bilirlər. O da belə deyək, İlham Əliyevin, prezidentin əslində mövqeyinə tərs bir hadisədir, belə deyək. Mövqeyinə uyğun olmayan bir hadisədir. Gətirib də Ceyhun Bayramovu qoyub ora, Ceyhun Bayramovu ora qoyanda deyib ki, sən hücum diplomatiyasını həyata keçirəcəksən, Ceyhun Bayramov da zəhmət çəkməlidir, o onun üzərinə qoyulan o məsuliyyəti dərk eləməlidir və o istiqamətdə də addım atmalıdır. Bunu bacarmırsa, istifa verib getməlidir. Nə var ki, sən bu fəaliyyəti bacarmırsan da, insan biraz ehtiraf eləməyi də bacarmalıdır. Belə görürəm ki, siz Ceyhun Bayramovun fəaliyyətindən razı deyilsiniz. Razı deyilsiniz, bəli. Çünki açığı həmən hücum diplomatiyasını mən görə bilmirəm. Mənim orada Azərbaycanlını götürürlər, məktəb açılsın deyə həbs atırlar. Azərbaycandan bir dənə səs çıxmır. O dediyiniz ki, qeyri-hökumət təşkilatları, nəsə, o qeyri-hökumət təşkilatlarının bitməz ki, bu iş. Bax, Təbrizdə 10 il bundan qabaq, 10 il bundan qabaq bir Azərbaycanlını tutub, 25 il həbsə salıblar, 25 il. Adamın yaşı 67 idi həbs olduqanda. 25 ildən sonra onun yaşı olacaq, nə qədər olacaq? 80, haradasa 90-92 yaşı olacaq. Yəni, 25 ilə qədər o yaşayacaq, yaşamayacaq, Allah kərimdir, yəni bilmək olmaz. Və bunu nəyə görə tutublar? Bu bədbəxtin günahı nə idi? Bu bədbəxt demişdi ki, mədrəsədə türk dilində tədris olsun. Buna görə adam mı tutarlar? Buna görə laf tutubsam, 5 gün, 10 gün iş ver. Sadəcə dəhşətdir. Ya iş ver, çıxsın çölə. 25 il insana iş verirlər. 25 il insanı azadlıqdan məhrum edirlər. Ceyhun Bayramovun və yaxud Azərbaycan rəhbərliyinin, Azərbaycan
o hakimiyyətinin səsi çıxmır. Niyə səsi çıxmır? Məzlum durumdayıq da. Ona görə ki, oradakı insanların haqqı müdafiə edə bilmirsə, məzlum durumdayıq. Oradakı insanlarımızın məzlumluğu bizim dövlət siyasətimizin məzlumluğundan irəli gəlir. Bu tək onlar üçün deyil ki, bizim özümüzdə. Baxın, biz Azərbaycanlılar Rusiyada da ciddi, belə deyək, o sıxışdırmalarla qarşılaşırıq, dünyanın müxtəlif yerlərində eyni vəziyyətdəyik. Və yaxud Gürcistanlı, siz Gürcistanlısınız, Gürcistanda da eyni vəziyyətdəyik. Dünyanın hər bir yerində... Tamam, məktəblər gözləşdirdik Gürcistanda. Azərbaycanlı məktəb qalmıb demiyorlar. Bəli, ona görə ki, bütün bunların hamısı Azərbaycanın yanlış siyasətindən dişsiz diplomatiyasına irəli gəlir və özünə hörmət qoymayan dövlətə də, öz vətəndaşına hörmət qoymayan dövlətin vətəndaşına da xarici dövlətlərdə hörmət qoymazlar. Zeydə bəy, mənə bir şey maraqlıdır. Bu İranla Azərbaycan arasında gərginliyin səbəbi məhz bizim bu 35-40 milyon əhalimizin orada olmasıdır mı? Yoxsa bunun bir iqtisadi tərəfi də var mı? Hər ikisi vardır. Yəni İran açığı biraz səkinir ki, oradakı, burada yəni Azərbaycan güclənər, Türk dünyası arasında əlaqələr yaranar və bu da Cənubi Azərbaycandakı, Güney Azərbaycandakı insanlarımıza təsir edir. Bunlar da öz suyuqları uğrunda mübarizəyə qalxarlar və beləcə İran dövləti ya türkləşər, ya da parçalanar. Bu qorxu İranı müəyyən adımlar atmağa məcbur edir bizə qarşı. İkinci bir məqam da var, o bayaq dediniz iqtisadi məqamdır. Bəli, elə o məqam maraqlıdır. Bəli, iqtisadi məqam da var burada. İqtisadi məqam nədən ibarətdir? Bilirsiniz ki, İran böyük bir enerji ölkəsidir. Bəli. İran dünyanın ikinci qaz ehtiyatlarına malik, neft ehtiyatlarına malik ölkəsidir. İran bu qazını harasa satmalıdır, bu neftini harasa satmalıdır. Bu neftini satmağın da ən gözəl yolu, ən gözəl bazarı Avropa bazarıdır. Və İran özünün o enerji resurslarını Avropaya nəql eləmək üçün 2011-ci ildə Bəşər Əsədlə bir müqavilə bağladı. Bu Bəşər Əsədlə bağlanan müqaviləyə görə o Bəsrə körfəzindən çıxan qaz İraqa və Suriyaya gedib, oradan da o Aralıq dənizin açılacağı idi. Buna açığı Qətər imkan vermədi. Yəni Qətər də özünün o neftini həmən marşrut üzrə Avropaya daşımaq istəyirdi. Bu Qətərin maraqlarına uyğun deyildi və orada bir Suriyada bir qarışıqlıq yaratdılar. Yəni, siz təsəvvür eləyin, Bəşər Əsədlə İran arasında bağlanan müqavilədən bir həftə sonra orada bir Ərəb baharı başladı. Və eyni zamanda İranın bu təşəbbüsü Rusiyanın da xoşuna gəlmirdi. Çünki əsasən də Rusiyaya qarşı idi. Belə deyək, o oradan yeni xətlərin çəkilməsi, Amerika-Avropa Birliyi əslində Qətərin qazının çəkilib o Avropaya getməsini istəyirdi. Çünki niyə? Bilirsiniz ki, Avropa Birliyinin illik qaz ehtiyacı, o istehlakı 500 milyard kub metrdir. Onun da 200 milyard kub metrindən çoxunu Rusiya verir. İndi Rusiya ora qaz verdikcə istər-istəməz orada bir monopoliya yaradır. O istədiyi vaxtı qaza istədiyi qiyməti qoyur. Bax, bu günləri o Avropada qazın qiyməti bir kub metrin qiyməti 1200-1300 dollaradır. Halbuki bir müddət əvvəl, belə deyək, 3-4 ay bundan qabaq 120 dollarıydı. Və yaxud 300 dollarıydı. Amma indiki halda 1300 dollara qədər bunu yüksəldi və qış yaxınlaşdıqca, soyuqlar düşdüksə bunu daha da yüksəldəcək. Avropada bunun qarşısını almaq üçün, yəni Rusiyadan, qaz asılılıqdan xilas olmaq üçün bir neçə variant fikirləşmişdi. Onlardan biri deyək ki, Azərbaycan qazı idi. Azərbaycan o Kanaf və TAP layihəsi ilə Avropaya ucuzi bir qismində qaz verir. 10 milyard kub metr. 16 milyard kub metr qaz verir, onun 10 milyardı Türkiyəyə gedir, 6 milyardı da TAP layihəsi ilə Avropaya gedir. Amma bu kifayət deyildi, yəni təbii ki, o boyda yəni Rusiya 200 milyard kub metr qaz verirsə, bizim bu 6 milyardımız bir damladır 200 kub metr. Cəmi Avropanın 7 milyon ailəsinə rahat edir. Bəli, yəni çox az bir miqdardır. Amma Avropanın qazla təmin etmək daha
o başqa qaynaqlarla təmin etmək ehtiyacı yaranmışdı. Bunun da ən gözəl, Avropa üçün ən gözəl variantı Qətər nefti idi əslində. Qətərin, çünki o Qətərə bunlar özlərinin balaları kimi baxırlar, yəni Qətərdən qorxmurlar. Balaca bir ölkədir, qəşəng pulu vardı və istədikləri o güzəşdə ondan ala bilirlər. Bu, Avropa Birliği və Amerika 2011-ci ildə Bəşər Əsəddən tələb elədilər ki, bu Qətər neftinin, Qətər daha doğrusu qazının Suriyadan keçib Aralıq dənizinə çıxmasını tələb elədilər. Bu layihə hardan keçəcəkdi? Bu layihə Qətərdən gələcəkdi Səudiyyə Ərəbistanına, Səudiyyə Ərəbistanından keçəcəkdi Yordaniya, Yordaniyadan keçəcəkdi o Suriya, Suriyadan da keçəcəkdi. Ya Türkiyə vasitəsilə gedəcəkdi Avropaya, ya da ki Aralıq dənizi vasitəsilə gedəcəkdi Avropaya. İran buna qarşı çıxdı. İran istədi ki öz qazını versin. Bilirsiniz, Qətərlə İran eyni ərazidə, eyni coğrafiyada yerləşirlər və eyni miqdarda da təxminən qaz ehtiyatlarına malikdirlər. Biri dünyanın üçüncü qaz ehtiyatı olan dövlətidir, biri də ikinci qaz o ehtiyatı olan dövlətidir. Deməli, Bəşər Əsədə Rusiya və İran təzyiq elədi. Rusiya o dediyim kimi bu özünə burada özünə təhlükə görürdü, hesab edirdi ki bunun qaz strategiyasını çökdürmək üçündür, Avropanın qaz monopoliyasından azad eləmək üçündür, ona görə qarşı çıxırdı. İran da qarşı çıxırdı. İran həmən vaxt 2011-ci ildə gəldi bu o Bəşər Əsədlə müqavilə bağladı və orada hadisələr qızışdı. Qətər oradakı sünniləri işidə çevirdi, yəni işid vasitəsilə başladı, maliyyələşdirdi və silah da verdi, hər cür təchizatla təmin elədi və başladı o Bəşər Əsədi yıxmağa çalışdı. İran müdaxilə elədi. İran müdaxilə eləməyinə baxmayaraq IŞİD artıq hər şeyi həll edirdi. Gedib az qala bu Dəməşqə qədər çatmışdı, Şama qədər çatmışdı. Rusiya bir küncdə gözləyirdi. Yəni belə bir şeir var, deyir, əlbir olub bir ayı bir şiir ilə oğladılar dovşanı tədbir ilə. Rusiya fikirləşirdi ki, bu ayı bu şiir bir-birini qırsın, özünü məhv eləsin. Ondan sonra bu gəlib otursun o Suriyada, yəni Suriyadan keçəcək həmən layihənin qarşısını alsın. Və həqiqətən də elə oldu. İŞİD az qalırdı, o Dəməşqə çata, Rusiya müdaxilə elədi 2015-ci ildə və prosesləri tamamilə IŞİD-in əleyhinə dəyişdi. Və amma tamamilə onun ortadan qalxmasını da istəmir. Çünki o tamamilə ortadan qalxsa, nə olacaqdı? Yenidən həmən layihələr ortaya çıxacaqdı. İndi burada İranın da iki yüzlü bir siyasət yürütdüyünü biz görürük. Məsələ, baxın, o İranın belə qısa qərbə bir siyasəti vardı. İraqda o özünün Həşdi Şabi dəstəsini yaratdı, amma onun heç vaxt kürdlərə qarşı, oradakı o kürd separatçılarına qarşı mübarizə aparmadı. Niyə mübarizə aparmadı bilirsiniz? Çünki kürd etniklərinin oradakı o kürd separatçılarının əlində İraqın əsas qaz yatağı oradadır. Onlar əgər inteqrasiya olunsaydı İraqa, nə olacaqdı? İraq öz nefti ilə, öz qazı ilə təmin olunacaqdı. İran onlara toxunmadı və orada Həşdi Şabi yaratdı və İraqı götürdü. Niyə məqsəd nə idi? Öz qazını onlara satsın. Eyni şəkildə Suriyada da, baxın, Suriyada IŞİD-ə qarşı mübarizə aparır, nə bilim, o sünnilərə qarşı mübarizə aparır, məhv eləyir, dağıdır, küllü-küvan eləyir, amma oradakı, Suriyadakı kürdlərə toxunmur. Suriyadakı kürdlərə niyə toxunmur? Səbəbi də odur ki, orada öz neftini versin, ümumiyyətlə öz qazını versin. Ümumiyyətlə, İranın Bəsrədən İraqa və Suriyaya çəkdiyi neft həm də oradan Livana gedir. Buna deyirlər qərblilər, buna deyirlər Şiyə qaz layihəsi, çünki Şiyələrə xitab edir. Yəni, çünki qarşısı alındı bunun Avropaya çıxarmağı istədi, oradakılara verə və buradakılara verəndə də, oradakı dövlətlərə öz tərəfdarlarını verəndə də nə olur? Onlar ona görə onu almalıdırlar ki, özlərinin qazına ehtiyacları olsun. Halbuki özlərinin qazları vardır. Azərbaycanda baş verən hadisələrdə əslində bu siyasətin tərkib hissəsidir. Çünki İran orada o
istədi ya alınmadı. İran istədi ki, bunu başqa bir layihə ilə həyata keçirsin. Bu başqa layihədə nədir? Bəsrədən Ermənistanı keçirəcək, Ermənistandan Gürcüstanı keçirəcək, Gürcüstandan da keçirəcək Avropaya. Yəni bu qaz layihəsini və digər məhsullarını o cürə güyə keçirmək fikirləşirdi. Bu Azərbaycanın da 44 günlük müharibədə qazandığı qələbələr onun o layihəsində qarşısını kəsdi. Bizə əsasən qanun kəsilməsinin, bizi əsasən təhdid eləməsinin səbəbi budur. Bu da necə baş verdi? Bax, burada həm Suriyada, həm Azərbaycanda əslində Türkiyə ilə Rusiyanın mövqələri üst-üstə düşür. Rusiya istəmir ki, İranın qazı geçsin Avropaya. Təbii ki, özünə qarşı məhsulunu satır Avropaya. Bəli, özünün məhsuluna qarşı bir rəqib qazanır. Eyni şəkildə Türkiyə də istəmir ki, belə deyək, bu qaz layihəsi buradan keçsin. Əvvəla Türkiyə çox haqlıdır. Əvvəla niyə buradan keçsin ki? Yəni Azərbaycanın torpaqlarından, Azərbaycanın nəzərə almadan, Azərbaycan suverenliyinə qarşı çıxaraq oradan niyə keçsin ki? Əgər İran həqiqətən səmimidirsə, niyə onu Türkiyədən keçirmir? Bax, faktiki ki, qaz kəməri vardı. Həmin qaz kəməri ilə qaz kəməri çəkməyinə ehtiyac yoxdur ki, balaca bir neçə 100 kilometrlik bir qaz kəməri çəkməklə həmin o xəttlərə qoşulub İran həmin qazını, öz qazını Avropaya da çıxara bilər. Amma bunu istəmir İran. İran deyir ki, yəni, belə çıxır ki, Türkiyə tranzit haqqı vermək istəmir ki, daha da izləməsin. Niyə vermək istəmir? Bunu açıq şəkildə deyir. Deyir ki, mən istəmərəm ki, burada Türkiyə, Azərbaycan o qazansın. Üstəlik, Zəngəzur dəhlizi ona görə açılmasını istəmir ki, Türkiyə ilə Azərbaycanın Orta Asiya çıxışı yaranar və Turan birliyi yaranar və bunun nəticəsində bu ölkələr inkişaf eləyər, qabağa gedər və nə olar? Cənubi Azərbaycanlılar, indi Güney Azərbaycanlılar, mənə deyirlər ki, çox Cənubi Azərbaycan deyirsən, Güney Azərbaycan deyir, Güneylilər əsasən deyir. Yəni, Güney Azərbaycanlılar bizdən təsirlənər, bizdən ilham alar, onlar da başlayar. Milli hissləri onların qoyanlar, çünki Turan birliyi yanında istər istəyir. Dövlət olaraq birləşə bilər. Yəni hə, birləşə bilər. İndi qardaş, biz bir millət olaraq, biz farslardan fərqli olaraq, biz bir millət olaraq heç nə vaxt başqa millətlərə, başqa etnik qruplara qarşı olmamışıq. Əksinə, min il İran bizim hakimiyyətimiz altında olubdur. Biz farslardan fərqli olaraq, onların dilini özümüzün baş tacı eləmişik, mədəniyyətini baş tacı eləmişik. Bu günləri yaranacaq birlikdə belə, o İran gəlib bizlə birləşsə, bizim layihələrimizə qoşulsa, orada həm farslar qazanacaq, həm oradakı güllər qazanacaq, həm biz qazanacaq, bir regional əməkdaşlıq eləyəcəyik. Siz təsəvvür eləyin, bütün bu böyük bir burada fürsət ola-ola bu gedib, Ermənistanla bu işi görmək istəyir, Ermənistanı gücləndirmək istəyir. İndi mən demirəm gürcülərindir, gürcülər olsa da qazanırlar bizim bu neft layihələrimizdən. Sonra deyək sabahları buradan əgər bir kəmər, bir yol layihəsi keçəcəksə oradan da qazanacaqlar. Amma sən niyə bir erməni gücləndirsən mənə qarşı? Bu mənim həm də düşmənimdir. Və mənim ərazimin hesabına bunu edirsən. Deyək ki, əvvəla Ermənistan ərazisi onlarına bir ərazisi. Orada həmişə tarixi torpaqlarımız olub bizim. Azərbaycan torpaqlarımız. Və sabah da elə olacaq. Çünki ermənilər bu boyda Türk birliyinin içərisində bizim torpaqlarımızda bizə qarşı düşmənçilik siyasəti ilə yaşaya bilməzlər. İstər-istəməz bizə inteqrasiya olunmalıdırlar. İnteqrasiya olunanda da orada bizim ərazimizə keçəcək. Mən tarixi baxımdan deyirəm, mən indiki dövr üçün demirəm. Bir 100 il bundan sonra bəlkə 50 il bundan sonra ora onsuz da bizim ərazimiz olacaq. Sən niyə gedirsən onları qızışdırırsan bizim əleyhimizə? Açıq düşməsini mövqeyi yoxdur. Amma axı bizim daha gözəl əməkdaşlıq imkanlarımız var. Birlikdəlik, məsələn, indi İran prezidenti deyir ki, biz vəhdət günü münasibəti ilə bizi təbrik edir bizim prezidentimiz. Yəni, vəhdət günü münasibəti ilə təbrik eləmək nə deməkdir? Gəl birlikdə olaq, deyir. Bəs biz birlikdə olacaq, amma sən ermənini müdafiə edirsən, mənə düşmək siyasətdir. Sözlə birlikdən söhbət edir. Yəni, sadəcə bu ritorika ilə qalmamalıdır. Mənim dediyim odur, Şəval bəy. Bax, mən buradan İran o qəsimlərinə də müraciət edirəm. Bunlardan çəkinməyə ehtiyac yoxdur. Yəni, biz heç nə vaxt kiminsə haqqını yeməmişik, biz heç vaxt bizim təbələrimizə, belə deyək, indi mən tarix boyu bizim təbələrimiz olur Farslar.
biz o farsları gözümüzün üstünde yaşatmışıq. İndi de gözümüzün üstünde yaşatırsınız. Ama bir adaletli olaq. Sən vəhdət deyəndə nəyi nəzərdə tutursan? Məni asimilyasiya eləməyi nəzərdə tutursan? Asimilyasiya vəhdət deyil. Asimilyasiya nə bilir, düşmənçilikdir. Yəni, sən vəhdət adı altında mənə düşmənçilik edirsənsə, mən əlbəttə ki, bundan narazı qalacağım və buna qarşı çıxacağım. İran bu şeylərdə, bu qorxularından əl çəkməlidir. Mən də onu başa düşürəm, cəmi, belə deyə, 20 milyon, 30 milyon əhaliləri vardı farsların. Heç o boyda da deyil, yap deyək ki, o boydadır. Və hesab edir ki, onlar bizim sərimizdə əriyə bilərlər, biz isə çox böyük bir xalqlıqda, yəni 80 milyon Türkiyədə, 10 milyon bizdə, 40 milyon elə canıbı Azərbaycanda, nə bilim, Orta Asiyada da bir 50-60 milyon orada. Yəni istər-istəməz bizim içərimizdə yox olub gedəcəklərini düşünürlər. Bu qorxu, bu xov əsasızdır. Mən hesab edirəm ki, biz qardaşcasına hər bir xalqın, hər bir dövlətin, hər bir millətin, hər bir mədəniyyətin yaşamasına və çuğlaşmasına çalışmaqla bu vəhdəti qoruya bilərik. Edir bəy, son olaraq sizin statusunuzu oxumuşdum ki, İran rəhbərliyi bizdən üzr istəməlidir. Bilirsiniz ki, bayaq da qeyd elədiniz, İran Azərbaycanı dönə-dönə təhdid elədi, ali dini rəhbərlərindən tutmuş, mollalarına qədər hər biri dönə təhdid elədi Azərbaycanı. İndi də Peyğəmbərin Mövlud günü münasibəti ilə Azərbaycan prezidentinə təbrik ünvanlayır. Yəni bu təhdidlə təbrik bir araya sığmır. Bir araya sığmır. Yəni bu halda bu təhdidə görə üzr istəməlidirmi? Yenə bu fikrinizdə qalırsınızmı? Mən açığı hesab edirəm ki, elə onlar üzr istəyirlər ki, yəni isimlərin üzr istəməyin müxtəlif yolları var. Yəni İran prezidenti o yolla sanki İran əvəzindən üzr istəyir. Yəni, siz təsəvvür edin, dinin lider Azərbaycan prezidenti haqqında deyir ki, o, siyonizmin maşasıdır, yəni belə deyir. Siyonizmin əlində olan bir maşasıdır, onun ailəsidir. Bəli, dəvələ bəhtən atılır. Onun vasitəsidir. Amma dinin lideri elə deyir ki, İranın ən böyük ali lideri, ali siyasi rəhbəri odur, dinin lideridir. Amma prezident deyir ki, mən Azərbaycanı, Azərbaycan prezidentini Məhəmməd Peyğəmbərin mövludu münasibəti ilə təbrik edirəm. İndi siyonist dediyim nədir ki, bizə siyonist deyir? Yəni, təhdidən təbrik bir ayasını mı? Yox, yəni həm də bilirsiniz nədir? Məsələ, Məhəmməd Peyğəmbər kimin müsəlmanı, şey, yəni kimin peyğəmbəridir? Müsəlmanın peyğəmbəridir də. Axı, bunun yahudiliklə əlaqəsi yoxdur. Əgər sən bunu təbrik edirsənsə, yəni, belə deyək, prezidenti Məhəmməd Peyğəmbərin mövludu münasibəti ilə təbrik edirsənsə, deməli, dinin liderinin dediyi siyonizmin o adamları, əlaltıları ifadəsinin üstündən xətt çəkirsən. Yəni, açığı burada bir elə üzrxahlıq var. Yəni, bu sözün mahiyyətini durub geniş şəkildə analiz edəndə görürük ki, əslində İran prezidenti öz dini rəhbərinin, İranın dinin liderinin sözünü təksib edərək Azərbaycan prezidentini Məhəmməd Peyğəmbərin mövludu münasibəti ilə təbrik edir. Bu nə deməkdir? Bu onun sözünü inkar eləmək deməkdir. Bu da elə üzrxahlıqdır. Amma yenə deyirəm, tək üzrxahlıq ilə bu belə deyək də nəticə etibarı da üzrxahlıqdır. Mən açığı hesab eləmirəm ki, elə o İranın dini lideri dursun televizorda çıxsın desin ki mən səhv eləmişəm, mən nə eləmişəm, müəyyən mesajlarla bunu çatdıra bilənlər çatdırırlar da. Amma hesab edirəm ki bu üzrxahlığın arxası gəlməlidir. Bu üzrxahlığın səmiyyət testi olmalıdır. Bax bayaqları dedim. Sən durub orada o Azərbaycandan apardığı 3-4 dənə adamı mənim üstümə, onu deyə mən başqa ifadə də işlətmək istəmirəm. Mənim üstümə qışqırdırsan, bağırdırsan, nə bilim, təhdir edir, elətdirirsən məni onlara. Bu tərəfdən də dostluq mesajı göndərirsən. Bu, bir-birinə tərs mütənasib olan hadisələrdir. Mən hesab edirəm ki, İran onları tutub bizə verməlidir. Bununla da biz dostluq münasibətlərimizi daha da genişləndirə bilərik ki, tək bundan bitmir də, mən bayaqları dedim, orada milli xalqlar da var ki, onları oturub biz müzakirə eləyə bilərik. Mən hesab edirəm ki, bu İranın da xeyrinədir, bilirsiniz necədir Şamal bəy. Əslində, Türk kimliyi bugün İran üçün
Türk kimliyinin kabul olunması bugün İran için hamdan daha vacibdir. Bak, Orta Asiya o kimliğini açıla bilər. İndiyə qədər şiəliklə gelirdi. Orta Asiya'da şiə azdır. Şiə 5%'dir cəmi Orta Asiya dövlətlərində. Ən çox Tacikistan'da da, orada da 8%'dir. Yəni şiəliklə gedə bilmərsən. Yumuşak yüz kazanmak için sen yeni bir kimliği ortaya koymalısın. Bu kimliğin de en güzel kimliği nedir burada? Milli kuvvetlerdir. Bakın, Türk kimliğiyle sen çok rahatlıkla Orta Asiya'da açılabilirsin, Türkiye'de açılabilirsin, Azerbaycan'a da açılabilirsin. Böyük bir kuvveni özünü dostuna çevirebilirsin. En azı şimal hissedi, bak tek bizden de söhbət gedir, oradan Türkmenistan'dan söhbət gedir, Orta Asiya'dan söhbət gedir. Şimal hissabı sen bir dosta çevirə bilərsən. Bugün bilirsiniz ki, o İran her tərəfdən blokada altındadır. Bütün, onun bir dənə dostu yoxdur. Bütün qonşuların hamısı düşməndir. Yəni Ermənistan dostluğuydu ondan. Onun da Rusiya qabağını kəsdi. Onunla da bir əlaqəsi olmadı. İndi mən açıq deyirəm, o Zəngəzur dəhlizini bağlayan biz deyil, Rusiyadır. Gücü ona çatın, bizim üstümüzə çıxır. İndi ama bunun en güzel variantı nədir? Sən o Türk kimliyi ortaya koyasan, en azı şimal hissiyatı tamamilə təhlükəsiz hala gətirəsən və iqtisadi əlaqələr qurasan. Ama İran bunu eləmir. Sanki özü özünü aparır bataqlığa, quyunun dibinə salır. Baxın, bu DMT Təhlükəsizlik Şurasının 4 dövləti və üstəgələk Almanya dünənləri oturdular, bir müzakirə elədilər İranın o nüvə anlaşmasına. Sadəqət haqqında, onu əməl edib etməmək haqqında oturdular, müzakirə elədilər və bu qənaətə gəldilər ki, biz Amerikanın mövqeyinə daha çox yaxınlaşmalıyıq. Bilirsiniz ki, nüvə anlaşmasını 5 o Təhlükəsizlik Şurasının üzvü və üstəgəl Almanya bağlamışdı. İndi onlardan 4-ü bir araya gəldilər, bəyanat verdilər ki, biz Amerikanın mövqeyinə yaxınlaşırıq. Amerika düz deyil. Amerika'da ne deyir? Deyir ki, bununla danışmağın mənası yoxdur, bunu vurmaq lazımdır. Hatta açıq deyir. Deyir ki, hərbi müdaxilə də daxil olmaqla bir çox layihələr həyata, bir çox tədbirlər həyata keçirməliyik. Dünənləri həm də İsrailin baş naziri ilə Putin'in görüşü oldu. Oradan çıxan nəticə də oydu. Deyir, orada da qərarlılardır ki, nüvə məsələsini müzakirə eləmişlər. Yəqin ki, bu yaxınlarda da Rusiya da ona razılıq verəcək. Artıq bu ne demektir? O demektir ki, İrana karşı hərbi əməliyyatlar keçirə bilərlər. Dünənləri yenə bir məlumat yayıldı ki, İsrail özünün neçə il bundan qabaq belə bir layihəsi var ki, İranın o nüvə obyektlərini bombalamaq onu təxirə salmışdı. Yenidən o layihəni həyata keçirmək istəyir və həmən təyyarələrin artıq təlimlərini kesməyə başlayıb. Belə bir vəziyyətdədir İran. İran bu təhlükədən özünü xilas eləmək üçün Azərbaycanla, Türkiyə ilə, Orta Asiya ilə açıq, dostluq, səmimi şəkildə dostluq münasibətlərini qurmalıdır. Əks halda, baxın, bizi sən təhdid edirsən, ermənini müdafiə edirsən, istər-istəməz buradakı Azərbaycanların hamısı arzulur ki, sənin başına o bombalar yaxsın. Çünki sən düşmən tərəfini tutursan. Axı mənim insanım niyə onu eləməlidir? Mənim insanım yerə düşünməlidir? Mənim qapım niyə sənin üzvə bağlı olmalıdır? Axı biz qardaşıq. Mənim 40 milyon əhalim orada yaşayır. Mən o farslar da əslində mənim əhalimdir. Mən o farslara da pis baxmıram. O farslar da bizim insanlar olubdur. Bir yerdə yaşamışıq. Ortaq mədəniyyətlərimiz olubdur. Qız vermişik, qız almışıq. Ortaq taleli insanlar olmuşuq. Niyə onlar da əziyyət çəkməlidir? Niyə onların başına o bombalar yağmalıdır, sənin bir dənə boş fars şovinizmin o şey üstündə. Mən elə bilirəm ki, İran bu məsələləri yenidən düşünməlidir və öz siyasətini dəyişməlidir. Ən azı Türkiyəni, Azərbaycanı, Orta Asiyanı qazanmaq xətrinə buna getməlidir. Üstəlik, bu dəqiqə dünyanın gözü Orta Asiyadadır. Tüm dünya deyir ki, dünyanın qəlbi Orta Asiyadır. Çünki orada həm təbii sərvətlər, həm o insan resursları, hər cəhətdən böyük ərazilər, hər cəhətdən istifadəyə yararlı və hələ də əl dəyməmiş yerlərdir. Oralarla niyə sən münasibətlərini körləməlisin? Mən elə hesab edirəm ki, İran bu münasibətləri, bu fəaliyyətini düzgün qursa, öz siyasətini dəyişsə,
həm özü inkişaf edir, həm bu bölgə xalqları inkişaf edir, həm də həqiqətən də dostluq, qardaşlıq münasibətləri yaranar. Bunun da yolu yenə deyirəm, özünün o türk kimliyindən istifadə edənlər. Çox sağ olun, Heydər bəy, təşəkkür edirəm. Sağ olun, çox sağ olun.